Metsamor Atom Elektrik Stansiyasının radioaktiv tullantılarının Kür və Araz çayına axıdılması ilə bağlı iddialar əsassızdır. Bununla bağlı biz işğaldan azad olunmuş ərazilərdə və bəzi transsərhəd çaylarında radioloji sınaq işləri, habelə radioekoloji monitorinqlər aparırıq. RTV xəbər verir ki, bu barədə yeni müsavatın sorğusuna cavab olaraq İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin Nüvə Tədqiqatları Departamentindən bildirilib. Qurumdan qeyd olunub ki, aparılan radioloji və radioekoloji tədqiqatların hesabatları aidiyyat üzrə dövlət qurumlarına təqdim olunur. Bu vaxta qədər apardığımız tədqiqatlar sözü gedən faktı təsdiq eləməyib. Qeyd eləyək ki, bu prosesi izləyən, ölçə bilən səyyar və stasionar avadanlıqlarımız mövcuddur. Aidiyyatı dövlət qurumları tərəfindən də sözü gedən transsərhəd çaylarında müvafiq analizlər aparılır. Əhaliyə müraciət eləyərək bildirmək istəyirik ki, çaylarımızda radioaktiv tullantıların axıdılması ilə bağlı narahatlığa heç bir əsas yoxdur deyə məlumatda qeyd olunur.